Şəhla İbrahimova 2 noyabr 1961-ci ildə Bakı şəhərində anadan olmuşdur. 1969-1980-ci illərdə Bülbül adına orta ixtisas musiqi məktəbində getmişdir. 1995-1997-ci illərdə isə Bakı Musiqi Akademiyasının aspirantura şöbəsində təhsil almışdır. Şəhla İbrahimova 1983-cü ildən Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Filarmoniyasının simfonik orkestrində çalışmışdır. 1997-ci ildən Bakı Musiqi Akademiyasının kamera ansamblı və simli alətlər kafedrasında işləmişdir. 28 oktyabr 2000-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adı verilmişdir. 16 sentyabr 2005-ci ildə isə Azərbaycan Respublikasının xalq artisti fəxri adı verilmişdir. Şəhla İbrahimova Bakı Musiqi Akademiyasının İlmi Şurasının üzvüdür. O, Orkestr Repertuarı adlı proqramın, Skripka üçün Orkestr Çətinlikləri adlı dəs vəsaitinin və bir sıra elmi metodiki vəsaitində müəllifi olmuşdur.